Mən burada yaxşı vaxt keçirirəm. Biz də rəsm çəkməyi sevirik. Ancaq onu da unutmuruq ki, biz təhsil almalıyıq və hər birimiz bu hüquqdan istifadə etməliyik. Hansı hüquqdan istifadə etməliyik? Bizə uşaq hüquqları konvensiyası haqqında məlumat verir. Konvensiya? Bəli, bu bütün uşaqların yaxşı həyat yaşaması üçün bir sənəddir. Bu sənəddə bizim xeyrimizə olan hər şey haqqında yazılır. Məsələn, baxın burada yazılır ki, bütün uşaqların keyfiyyətli təhsil alma hüququ var. Bu bizim ətraf aləmi öyrənməyimiz və inkişaf etməyimiz üçün çox vacibdir. Dövlətlər və valideynlər bu sənədə görə uşaqların keyfiyyətli təhsil alması üçün hər cür şərait yaradırlar. Hətta dövlətimiz bunu pulsuz edir. Bizim vəzifəmiz isə məktəbə getmək və nümunəvi vətəndaş kimi yetişməkdir. Bəli uşaqlar, demək biz burada nəyi gördük? Uşaqların söhbətini gördük. Demək, iki uşaq dərsdən yayılan yoldaşlarının birinə deyir ki, gəl sən də bizə qoşul, hara gedək? Məktəbə gedək, bəli, savadlı olaq, təhsilimizi artıraq. Uşaqlar, sizin təhsil hüququnuz var. Təhsil hüququnu siz pulla alırsınız, yoxsa pulsuz? Əlbəttə, kitabla pulsuz təmin olunursunuz, bax, gözəl belə bir otaqla təmin olunursunuz. Demək, sizin hər birinizin vəzifə borcunuzdur ki, siz yaxşı oxuyarsınız, valideynlərinizi, müəlliminizi sevindirəsiniz, yaxşı qiymətlər alasınız, gedib ali məktəbə daxil olasınız. Yaş uşaqlar, daha hansı hüquqlarınız var? Sağlamlıq, bir-bir. təhsil alma hüququ, istirahət hüququ, sağlamlığını qorumaq. Bir dəqiqə bir istirahət edirik. Yəni, nə edirsiniz? Oynuyorsunuz, vaxtınız olanda televizora baxırsınız, yəqin ki, kitab oxuyursunuz. Sonra hansı yerdən deyin, sonra hansı hüquqlarınız var? Sağlamlığımızı qorumaq hüququdur. Xəstələnəndə həkimə gedəndə pul verirsiniz. Təhvət qurulanda pul verirsiniz. Demək, uşaqlar üçün hər bir hüquqları nədir? Pulsuzdur. Bəli, istirahət hüququmuz var, sağlamlıq hüququmuz var, təhsil hüququmuz var. Aspektindən başlayır. Uşaqlar fiziki və psixoloji cəhətdən müdafiəsiz və zəif olduqlarından onların xüsusi qayğı və münasibətə ehtiyacı var. Uşaq hüquqlarının qorunmasında birinci dərəcəli məsuliyyət ailənin üzərinə düşür. Bu, Azərbaycan Respublikasının Ailə Məcəlləsinin 51-ci maddəsində özəşini tapmışdır. Azərbaycan Respublikasının Konstitusiyasının 17-ci maddəsində göstərilir ki, uşaqların qarşısına qalmaq, onları müdafiə etmək ailənin borcudur. Bu borcun yerinə yetirməsinə dövlət nəzarət edir. Uşaq Hüquqları Konvensiyasının 54 maddəsinin hədlərində ailə hüquqlarından başlayır. Burada inkişaf hüquqları, müdafiə hüquqları, iştirak hüquqları, yaşamaq hüquqları əhatə olunur. İnkişaf hüquqları dedikdə uşaqların təhsil almaq, oynamaq və istirahət etmək, məlumat almaq və dini hüquqları nəzərdə tutulur. Müdafiə hüquqları isə uşaqların müxtəlif zorakılıq, müharibələr və uşaq əməyinin istismarından, narkotik maddələrin istifadəsindən qoruyur. Bunlardan əlavə, konvensiyanın azad fikir söyləmək, cəmiyyətdə fəal iştirak etmək, yaşamaq və bunun üçün lazımi tələbatları təmin etmək hüquqları da təmin edilir. Hər il noyabrın 20-si Uşaq Hüquqları Günü kimi qeyd edilir. Uşaq Hüquqları Konvensiyası BMT tərəfindən qəbul edilmiş bir saziş olaraq dünyanın hər bir yerində yaşanan uşaqlara konvensiya ilə müəyyən edilmiş hüquqları təmin edir. Konvensiya uşaqların yaşaması və inkişafı üçün zəruri olan minimum standartları müəyyən edir. Azərbaycan dövləti də bu konvensiyadan irəli gələn öhdəliklərin yerinə yetirməsinə çalışır. Demək, sizlərin müdafiənizə bir növbəli ailə üzvləri, ailəniz, valideynləriniz çıxmalıdır, məktəb müəllimləriniz çıxmalıdır. Demək, heç bir zorakılıq deyəndə uşaq sizləri hər hansı bir kimsə döyərsə, sizi kimsə, misal üçün, şiddət göstərərsə, əgər ailədə şiddət göstərirlərsə, müəllim qarşısını almalıdır və müəllim sizlərə şiddət göstərirsə, ailə qarşısını almalıdır. Yəni, sizlərə o qədər qayğı yüksəkdir ki, sizlərə o qədər isti münasibətlə yanaşılır ki, yəni sizin hər birinizin hər hansı bir hüququnuz tapdalanarsa, dövlət birbaşa demək sizləri müdafiəniz üçün ayağa qalxır. Yəni, siz də bax, o hüquqlarınızdan düzgün, yerindəcə istifadə etməlisiniz. Hüquqlarınızı öyrənməlisiniz, hüquqlarınızı bilməlisiniz. Bax, sizə deyilən istirahət hüququnuz var, müdafiə hüququnuz var, bax, təhsil hüququnuz, sağlamlıq. Yəni, bunların hamısı sizin hüquqlarınızdır. Onlardan normal, düzgün istifadə etməyi sizlərə arzulayıram. Hüquqlarımızı qoruyaq. Hüquqlarımızı qoruyaq. Yaşasın hüquqlarımız. Bizim istirahət hüququmuz var. Təhsil alma hüququmuz var. De gör. Bizim yaşamaq hüququmuz var. Bizim sağlam hüququmuz var. Hüquq var. Hüquqlarımız var. Bizim təhsil hüquqlarımız var. Yaşasın hüquqlarımız.
Hey!